Bəşər sivilizasiyasının ilk meydana gələn ərazilərindən biri olan Azərbaycanda arxeoloji qazıntıların nəticələri göstərir ki, bu yerlərdə yaşayan insanlar tarix boyu çoxlu sayda abidələr yaradıblar. Dünya və şərq memarlığının ən gözəl incilərindən olan həmin abidələrin əksəriyyəti bugünə kimi qorunub saxlanılıb. Tarixi abidələrimizin qorunması və gələcək nəsillərə çatdırılması istiqamətində işlər görülüb. Mədəni tarixi irs örnəklərinin qorunması və mühafizəsi istiqamətində tədbirlər həyata keçirilib. Təəssüf ki, son 30 ilə yaxın bir müddətdə bu işləri ölkənin bütün ərazilərində aparmaq mümkün olmayıb. Maddi mədəniyyət abidələrinin zənginliyi ilə seçilən Qarabağ və ətraf bölgənin Ermənistan tərəfindən işğalı nəticəsində orada bütün abidələr məhv edilib. Ermənistanın hərbi təcavüzü nəticəsində Ağdamda tarix və mədəniyyət, memarlıq, arxeoloji, monumental və xatirə abidələri, muzeylər dağıdılıb. Bədnam qonşularımız tam dağıda bilmədikləri abidələrimizin memarlıq quruluşunu dəyişdirərək erməniləşdirməyə çalışıblar. Ermənistanın işğal altında saxladığı Azərbaycan ərazilərində müxtəlif əsrlərə aid abidələri dağıtması və ya dəyişdirərək özünü küləşdirməyə çalışmasında məqsədi Qarabağ və ona bitişik ərazilərin erməni torpaqları olması barədə gülünc iddiasını əsaslandırmaq idi. Bu torpağın hər qarışında, hər daşında bir tarix var. O tarix ki, yalnız bizə məxsusdur. Onu saxtalaşdırmaq, addan da keçirmək əsla mümkün deyil. Ermənilərin dağıdaraq dəyişikliyə uğratdığı tarixi Azərbaycan abidələrindən biri də Şahbulaq qalasıdır. 3 əsrə yaxın yaşı olan bu saray kompleksi Ağdamın qədim tarixini özündə əks etdirir. Şahbulaq qalasının memarlıq quruluşu ermənilər tərəfindən dəyişdirilib. Erməni abidəsi kimi təqdim edilib. Abidənin divarları üzərindən ornamental oymalar və yazılar silinib. Mühafizə divarlarının bahir hissəsi, eləcə də daxili interyerləri sökülərək mişar daşları və erməni xaçları ilə əvəz olunub. Qalada bütün yazılar, hətta daşlara xaçların çəkilməsi, qalanın üzərində Şahbulaq silsiləsi deyirlər. Həmin silsilədə arxeoloji qazıntıların aparılması, orada olan əhəng quyulardan bəri, güya erməni daşlarının olması, güya tarixin qədimdə burada ermənilərin yaşaması, yəni belə deyək də, burada daşlara həkk olunub. Müəyyən xat işarələri var, müəyyən erməni yazıları var. Bunlar həkk olunubdur. Amma bunların heç bir hüquqi əsası yoxdur. Yəni bütün dünya da bilir, bütün belə deyək, tarixçilər də bunu sübut edir ki, bu ərazi tarixin qədim Azərbaycan ərazisidir, qədim Türk tayfalarının yaşadığı bir ərazidir. Burada erməni izləri sonradan qoyulan bir izlərdir. O da məlum məsələdir ki, bir dəqiqədə erməni iç üzü açıldı və dünyaya o göstərildi. Ağdam Ermənistanın işğalı altına düşəndən sonra abidə başı pozuq erməni əsgərləri tərəfindən nişancaq kimi istifadə olunub. Ağır artilleriya və tank ateşlərinə məruz qalıb. Nəticədə abidənin mühafizə divarlarına ciddi zərər dəyib. Son illərə kimi Ermənistanın Qarabağda keçirdiyi hərbi manevrlər zamanı Şahbulaq qalası yenidən ateş altına düşüb və abidəyə edilən əlavənin sol küncü çurdulub. Qala ən çox erməniləşdirməyə məruz qalan abidələrimizdən biri olmaqla kilsə kimi istifadə edilib. Ermənilər füsunkar təbiətə malik ərazidə yerləşən Şahbulaq qalasından qazanç məqsədi ilə də yararlanıblar. Qalaya turistlərin qanunsuz səfərləri təşkil olunub. Erməni işğalçılarının barbar hərəkətləri silahlı münaqişə baş verdikdə mədəni dəyərlərin qorunması haqqında müvafiq beynəlxalq konvensiyalara ziddir və bu beynəlxalq hüququn norma və prinsiplərinin pozulması deməkdir. Şahbulaq kompleksində qanunsuz arxeoloji qazıntılar aparılmış. Bütün beynəlxalq hüquq normalara əsasən, eyni zamanda beynəlxalq konvensiyalara əsasən beynəlxalq cinayətin tərifi verilmişdir və o tərifə əsasən soyqırım, ekoloji terror və mədəniyyət abidələrinə qarşı vandalizm aktları beynəlxalq cinayət hesab olunur. Buna görə mən hesab edirəm ki, bütövlükdə Qarabağda, eyni zamanda konkretsa bugün Ağdamdan danışırıqsa Ağdamda maddi mədəniyyət abidələrimizə qarşı törədilən vandalizm, eyni zamanda qəbirsanlıqların dağıdılması, eyni zamanda orada olan sarayın dağıdılması, bütün bunlar görə ermənilər beynəlxalq məhkəmə qarşısında cavab verməlidirlər və cavab verəcəklər. Ümumbəşəri dəyərlər hesab olunan, tarixin daş yaddaşı sayılan abidələrə nəzər yetirəndə Ağdamda əsarətin, vandallığın, erməni faşizminin izləri lap açıq aydın görünür. Zəngin, təbii və mənəvi irsin, o cümlədən dünya əhəmiyyətli unikal abidələrin işğal altında olması əslində dünya irsinə qarşı qəsd demək idi. Azərbaycan xalqı üçün qədim, əvəz olunmaz qiymətli mədəni sərvətlər olan bu abidələrin dəyəri olduqca böyükdür. Azad Rəfi, Sabuh İbrahimli, Elçin Rəhimoğlu, Ağdam.